4 iyun 2021-ci il tarixində saat 11 radələrində xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcər rayonuna ezam olunmuş televiziya kanallarının və xəbər agentliklərinin əməkdaşlarının olduğu KAMAZ markalı sərnişin avtomobilinin rayonun susuzluq kəndi istiqamətində hərəkətdə olarkən tank əleyhinə minaya düşməsi nəticəsində 3 nəfərin həlak olduğu müəyyən olunub. Kanal 13 xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Baş Prokurorluğunun və Daxili İşlər Nazirliyinin birgə yaydığı məlumatda qeyd olunub. Həlak olanlar Azərbaycan Televiziyasının əməkdaşı Siraj Abuşov və Azərtəc Xəbər Agentliyinin əməkdaşı Məhərrəm İbrahimov, eləcə də Kəlbəcər rayonu icra başçısının susuzluq kənd inzibatı ərazi dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyevdir. Digər 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri almaqla xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı Azərbaycan Respublikasının Hərbi Prokurorluğu hazırda intensiv istintaq əməliyyat hərəkətləri həyata keçirir.